göğden inmiş sırrı bir izdi. Ruhta, nefestedir insanın canı. O kes ki salimdi, emeli düzdü, özü özlüğünde bil ölümsüz. Yarada bilmedim ölümsüzlüğü, ölümü lengide bilerdim ancak. Bizim içimizde pahalılık kurdu, ömrü kese kese yedi, oturdu. Hey, eşidin, bilin. Buhara'dan erkli baş emir zar çekip tabipler, lohmanlar arar. Genç kızı Melike ağır hastadı. Sağaldan alacak büyük enamlar. Üstüne çok meşhur tabipler gelip derdini bilmemiş hiç hansı tabip. İndi de her yana elçi gönderir. Xəstə balasına dərman istəyir. Fərman ki çaparla gəlib əmirdən, gərək yola düşəm vaxt itirmədən. Mən Mirzəyəm. Xoş gəlmisən. Atam vəzirdir. Vurulmuşam Məlikəyə, sən də eşit bil. Lakin qızın eşq sözündən xoşu gəlmir. Səni bura kömək üçün çağırtdırmışıq. Xəstəliyi bəhanədir. Çıxmıyor evdən. Əlac sənsən. Bu tərs qızı yumuşatmalısan. Hünər göstər. Şəfa istə yerdən, ya göydən. Fərqi yoxdur. Dərman versən, ya dua yazsan. Yaxşı, yaxşı, üzülməyə dəyməz bir belə. Ulu tanrım kömək edər, qıymaz o gülə. Əmir özü heç yerindən dura bilmir. Gecə gündüz balasına şəfa istəyir. Azərbaycan xəstənizi göstərin mənə. Məlikə bu otaqdadır. Yanır şam kimi. Mənə qarşı da illah ki soyumur kimi. Nə bu saray, nə cah-cəlal, yoxdur gözündə. Duyğuları buza dönmüş bəlkə, özü də. Dimmi, susur, sönə-sönə, səbrimi udur. Sən çöldə gözdə, incimə ya, təbibliyin qaydası budur. Mən kiməm ki, buyur, buyur. Biz torpaqdan yaranmışıq, buyurulub belə. Torpağa da dönəcəyik öləndə əlbət. Nədən saraylarda hikmət anılmaz? İnsana cəllad mı bu qədər sərvət? Gənc Məlikə cəvahirdən, billurdan təmiz. Baxışı mənalı, gözləri sanki dəniz. Bu şuhluq, bu cəmal, bu naz, bu yüqar öz xoşbəxt yarının qisməti olsun. Qəlbimdə bu daşan qibdədir əlbət. Dilim səpə bilmir qönçə sözləri. Deyirəm, yaradıb səni təbiyyət, bir şair kül olsun səndən ötəri. Qarşısında gördüyü qız möcüzə ilə təm. Qız deyildi, bu bəla idi, emmişdi göydən. Loğman yığdı tez özünü yıxılar deyə, dua edib yaxınlaşdı zorla pərdəyə. Salam, gözəl xanım, salam, ehtiram. Sərbansız kərvandı, sanki ömrüm. Yox taqətim, nə də əhvalım. Ey gözə görünməzim, səndəndir bu halım. Ay dad,
Ayama. Bu sen misin Loğman? Benim, ben. Niçin bu gamli cehan düşüp gözünden? Ben neyim? Zindanda sümbül halesi. Saraydan da çıkmaz dert gam lalesi. Çıraksan baktına, bir özüne bak. İnsafla danış Loğman. Allah'la danış Loğman. Sizin şöhretiniz halka bellidir. Güzellik. Söyleyin. Güzellik nedir? Bəxtimin yolları bağlıdır mənim. Əlac bilirsizsə əsirgəməyin. Bağışlayın xanım. Mən gəlmişim yanınıza xoş fərman ilə. Mən Loğmanam. Dərdə əlac tapmalıyam Allah əmri ilə. Nə dedi o? Nə dedi o? Təklik qızıl deyil. Gelin siz ara. Ben ara sevmeyen bir kız. Yok, meleğim. Gelin ara severek yalnız. Ey beni yaradan, o kara gözler benim gözlerimde bitti, nec oldu? Yahersiz, yüyensiz, mindi, semendi, duman deryasında battı, neç oldu? Bu eşk zirvesinden kartal sayığı, kıy çekti, neç oldu, itti, neç oldu? Atlı kürekleri çarptı kılınca, yol menden geçirdi, gitti, neç oldu? Sonra durup söyleyirler sevmir bu ürek. Heyf. Çok odlara yandım nahtan. Sizi görüp inandım ki bu dünyada her şey haktan. Allah büyüktür. Özür ahmet. Yok yok. Sizi görenden esir fitriliğe inanmışım ben. İnsan sevemez ki fermanlarıyla. O değil, o tahça doludur dermanlarıyla. Ancak ne fayda? Sen bugünden kaldın sarayda. Min yol minnettarım siz tek sonaya. Ancak bir ricam var. Buyur, ne olur? Siz rüsxət verərdiniz kitabxanaya, girib oxuyardım şəhər yatanda. Çox xoşdur bizə. Hər zəngin xəzinə qurbandır sizə. Deyərəm, etiraz etməz atamdır. Əmrin razılığı lap göydən düşdü. Muradına çatmışdı o maniyelersiz. Üfüklerde kanat çalan kuşa dönmüştü. Ümmanlara çıkmıştı o köksünde deniz. Buradaydı min illerin el yazmaları. Her bir elmin kökü, canı, nurlu seheri. Neçe divan, neçe kitap, elmin açarı. Neçe insan zekasının cevahirleri. Elə qismətimmiş mənim də bu var. Mənim də bir izim qalar. Ey ulu izlər. Deyən daha niyyətinə yetir arzular. Daha sina yatmaq nədir səhərə qədər. Qoy suallar nida kimi dönsün meşəyə. Səhifələr qoy soruşsun. Niyə? Kim üçün? İnsan əgər öləcəksə doğulur niyə? Demək mən də yaşayıram ölməyim üçün. Yaratmaq da məqsəd nədir? Bildin özün ki,
ilahlardan mı asılıptı bu koca cihan? Bendelere bende işi buyurdun çünkü her zerrede özüm varsan ulu yaradan. Lokmanımsa ötür ömür, çıkış yolu tap. Yazım kalsın nesiller için belki bir kitap. Tebabetin ümmanından inciler yığıp birce birce defterime köçürebilsem, öz ilmimle faniliğin izninden çıkıp yakın uzak dünyalara nur verebilsem, insan özü attımlayan bir planetti. Çok ağıllar nur saçmadı, puç oldu gitti. Yaz, yaz Lokman, titremesin elinde kalem. Borcumdu deyem, gelmiş sizi görmek için şahsen Melikem. Hoş gördük sizi. Ben çok şadım, Tanrı öpsün kademinizi. Geldim görem, demeyesiz ne hoştu. Reyyeti ya da salmak bize de hoştu. Aha, nedir bu yazılar? Öğrende de sam. Kitap olasıdır. Heyif ki geç başlamışam. Yaxşı olar inşallah. Lokman, mene bak. Mehbetten dedin o gün kaygıma kalıp. Ama ben de şerh kızıyam. Bak tanı bizde. Ne kimi bakım pencereden hayala dalıp. Bir avarsız kayık teki batım denizde. Niye ahi? Şehrimin heste derdi bu. Üreklerin gizli delen iğnesi olsun. Zerzibada dustak olan bu ses, bu duygu kızların çur kismetine tanesi olsun. Nedir ah bu muhabbet? Şiirin sirri ün? Diğer onsuz göğde yakin gün de sönerdi. İki su hastalık tek sirri benim için. Biri ecel, biri ise sevgi muhabbet. Eşk bir beladı elbet. Ne oyundu muhabbet, ne yaşa mehel koyur, ne başa. Derdi salır yüreğe deyirdi yaşa. Allah da bəxti verir, yüreği daşa. Yazan yazıp, demek bu da bir sınavdı. Mən bu sirri necə açım? Sirri xudadır məhəbbət. Heç bilməzsən ürəyinə necə yol oldu məhəbbət. Salıb eşkin sorağına, gecə gündüzü ahına, bir qəlbsizin fərağına yandırır yaxar məhəbbət. Sizsə sevin, dadın, duyun yaşamağı, mələklərə Rəbbimizin sınağını. Sevin dedi böyük Lokman, dadın, duyun yaşamağı. Kimi, kimi axı məhəbbətlə yaşamağı duyan varmı? Bu indiki cavanlarda eski üçün candan keçip ömre güne kıyan var mı? Bizden önce atamızın kızılını, tahtacını sevir onlar. Bir dayan. Kimsen orada? Melikem. Benim. Kitaphanada. Ne için azıb orada? Mütalaya eləyirdim. Seni kan kusasan oğlan.
Sənə kim ixtiyar verib məni pusatsan oğlan? Heç kim. Qalbim, eşqim. Məhəbbət sırrını əzəldən bəri qula çevirirdi çox ölənləri. Gör bir namərdə bax, izləyir məni. Axı... At bu yalvarmağı, ilan dilini, rədd ol. Bir də gözüm görməsin səni. Yaxşı, yaxşı, qızmayın, yetər. Rədd ol dedim sənə, geç şərəqən şər. Salam, Loğman. Əleykəssalam. Gəldim deyəm, bilirsənmi, əmirdən də məsləhət budur. Buyur, buyur. Minnətdar xidmətindən, boşluyum, sözsüz. Bu da sənə əmək haqqı, bu da mükafat. Daha bəsdir. Çox iş gördüm, çox razıyıq biz. Qızıl yüklən, qayıt kəndə, qoy gülsün həyat. Nə var axı bu kifatmış kitabxanada? Qanmaz hər adam, yanmaz bu ada. Bura mənim gözlərimdə bir nurdur Məkkə. Qovuşmuşam neçə arzu ümmanı ilə. Bura məni təyin edib xanım Məleykə. Gedəcəyim yalnız onun fərmanı ilə. Son sözündür? Son sözüm, bəli. Hələ son sözə var. İnsanı yıxandı özgə əməli. Dayan. Diyan. Didağıl. Sabah başlanacaq təzə bir nağıl. Gözlə nə qalıb ki daha sabaha? Saray üstə alov birdən döndü səhərə. Yeri göyü tuttu qəfil dad fəryad səsi. Alov dillər boy verirdi minarələrə. Yanmaqdaydı əmirliyin kitabxanası. Hücrəsindən dəli kimi yürüdü Loğman. Pəncərədən atıldı cəld alova sarı. Nə zülümdən xilas etdi son an, lap son an. Neçə illik zəhmətini, əl yazmaları. Tarih niyə hiylə qurdu belə amansız. Qəmgin-qəmgin baxdı Loğman qapqara külə. Səhər tezdən əmirdən də yetişdi kağız. Getdi Loğman baş hüzura keşikçi ilə. Aydın idi, gözləyirdi onu hansı baxt. Aydın idi, olmayacaq zərrə mərhəmət. Uca taxtda qəzəbindən alovlanaraq qarşıladı onu əmir, sahib səltənət. Səni məşhur Loğman bilib yanıldıq məgər? İnanmışdıq, bu inama cavabın anı. Sənsə qansız adammışsan, xudbin, hiyləgər. Nəyə görə yandırdın de kitabxananı? Hey, Loğmanın üstündəydi bu qara ləkə. Baş indirib zorla deyə bildi o fəqət. Tanrı birdir. Buxaranın şanından özgə, tanımadım özgə bir şan, özgə bir şöhkət. Alnıma nə yazılıbsa görəcəm, nəsə cəzanıza məhkumam mən. Əmriniz haqdır. Amma bu cür bir günahı kim eləyibsə, onu ulu abidələr qarğıyacaqdır. Gələndə də birdən gəlir qəm qalaq-qalaq. İpin ucu itər kələf dolaşan zaman. Kitabxana yandıran adı aldı bax, öz ömrünü kitab üstə yandıran insan. Kitab deyil, alovlarda yanmışdı bağrı, zavallı idi, öyrəşməyib mükafatlara.
Alim idi, indi necə yaşasın axı? Loğman adı yayılıbdı el elatlara. Hanı Allah? Nədir günah? Kimdir günahkar? Əzab çəkir, qovrulurdu, yanırdı Loğman. Birdən ölüm hökmü kimi səsləndi qərar. Qovulsun qoy Buxaranın torpaqlarından. Hələ tamam səngiməmiş sarayda lərzə, hələ tamam kəsilməmiş dedikodular, Məlikənin hüzuruna yollandı Mirzə. Onu yaman şəkkə saldı qızdakı rəftar, sakit idi Məlikənin görkəmi. Gəl ki, həsrət gözəl çöhrəsinə çəkmişdi payız. Çox qəribə bir möcüzə baş vermiş təkin, bir gecədə birdən-birə böyümüşdü qız. Məlikəm, sevgimi pərişan etdin. Sənsə namərd, muradına yetdin, qovdurdun şərəfimiz Loğmanı. O küfür, kafir, məlik idi, sənə sevgimizdə şərik idi, çıxmalıydı onun canı. Getsin, bir də qayıtmasın elə ağır gün. Yazın nədir, qismət odur, uçsan da aya. Amma Mirzə, sən tanrımız, cavab ver düzgün. O gün gizlin niyə girdin kitabxanaya? Haşan sənə bir işarə verdi Məlikə, ki mən dişi bir maralam, sən erkək təkə. Deyin son dəfə, dar sinəm yumruqlayan eşqli ürək, bir də hardan biləsən ki nədir bu şübhə? Dözənməyib pəncərədən girdim kölgə tək. Sonra? Düşmüşdüm tora, sevgidəndir belə hökm. Huzurunda qoyub diz çökür. Dayan. Yox, bir can. Ah, Məlikəm, Loğman zülmət, siz nur misalı, bir araysınız. Yox, günəşsiz, osa sönük şam. O bir qəda, adet təbib, bir ayaq yalın. Axı, necə alırdınız siz ondan ilham? Dinlə, Mirzə, dinlə. Nə korsan sən, nə də ki kar. Dinlə, axı, mənəm ərkin, ərköyün qızı. Günahımsa əynimdəki bu zər libaslar. Niyə ağıl, azadlığa qalım tamarsı? Eşitmirsə, bir adam ol, öyrən, fikirləş. Mən Buxara məlikəsi, bu can nidası, sən alçaqsan, Loğman, uca. Sən yer, o günəş, sən dilənçi, o idrakin müdrik atası, insan, Allah, insan, ulu. Bu hikməti mən qəbul etdim nə atadan, nə də anadan. Tapdalama əqidəmi, hardan biləsən, tapdım onu sən o duran kitabxanadan, bir də ondan, o Loğmandan. Ya Məlikəm. Sus biqəm, sənə baxıb da dərdlənir aləm. Ağıllı qız anlamışdı haqqın özünü. O Loğmanı yada salıb geri dönəndə sakit dedi. Eşidənəm bəxtin sözünü. Kişisənsə, Buxaradan çıxıb getsən də. Sonuncu yol baxdı Loğman Amudəryaya. Sonuncu yol baxdı yurda, qaynadı qanı, qaldı vətən, ana, sevgi, dərd duya-duya. Onu alıb aparırdı səfər karvanı. Qışlaqdan çıxdığım 100 ildir azı, 100 ildir o yurda yazdım uzaqdan. Mən yoran yolları çoxdan ot basıb, mən gəzən cıxır da, İtilir çoxdan. Uşaqlıq çağımda, dəcəl çağımda adımı yazmışdım mən bir qovağa. Pozub yarasını o göz dağımda, o ağac
güneşe boy verip daha. Uçulup tökülüp yargın köhne dağın, damın dalındaki koca körpüde, orada tanıdığım ne kadar adam, ölen var, kalan var, sabredeydi. Heyrete düşmürem ölüme göre, dünyada elinden ahutek kaçar, dünyada en adi kanuna göre, kim solar, kimdeki gül kimi açar. Ama sardı beni gafil bir sükut. Ömür yollarımı basmayıp mı o? Aldatmır ki sonbahar kimi. Yaş ötür, illerde merhamet mi var? Emelsiz yaşadık belki boş yere. Her şeyi hayalda kaytarmaklar. Birce dönen değil, ölse hatıra. Gemri heyecanlar. Elvida size, elvida meleğim, elvida daha. Ne o günler döner talihimize, ne de ahlarımız çatar Allah'a. Hardasan, sığınıp ne bilim harda, hansı otak sana, o docak sen. Sesim batıp gitti kızılda varda, sade varlığım kılacak mene. Asan mı yaşadım, kalbim göğneyip, inandım yetene sarsıldı eşkin. Seni çok geç taptım, geç taptım heyif, heyif, yamanca tez deytirdim. Heyif azablara, o gam, o kubar, yadıma düşende beni dert boğur. Heyf ki en güzel şirin mahnılar, en acı itkiden, azaptan doğur. Öten ihtiraslar, elvida size, elvida meleğim, mende de günah. Daha ne men gelip duranamıza, ne de ki nâleme işiter Allah. Yine talihi yakalayıp ondan ne ister? Çatmasa da şöhretine onun bir insan. Tesbih sayak, kök götürüp ötüştü günler. Bir dan üzü Hemedan'a yetişti karvan. Oğman gelir, oğman gelir, tanrı gönlü insan gelir. Kefinki değil, dualar ah duasıdır. Dünen geçmişinki değil, dua sabah duasıdır. Kim yetmeyip toya üzre, danışmasın herze herze. Dua temizlenme üzre, belki günah duasıdır. Niye geldik bu hayata? Ölümle baş kata kata, insandan olanmaz eta, dua Allah duasıdır. El hemişe iki şahsın gözler yolunu, iki şahsi ocağına sanar dost, Habib. Biri şair, nəğmələrə qərq edər onu, biri isə dərdlərinin dərmanı təbib. Tanrı ona nə güc varsa vermişdi bütün, gözünə nur, ürəyinə sehir bələmişdi. Karvansara qapısını elə həmin gün, yüzlər ilə xəstə adam dövrələmişdi. Savab işə sərf edirdi ürəyi, canı.
çoxalırdı kitabında qat qat səhifə. Bir gün qəfil göndərərək təxt-rəvanı sarayına apartdırdı onu xəlifə. Qaçın, qaçın, Loğman gəlir. Tanrı yönlü insan gəlir. Xəstəliklər varaq, varaq. Loğman ümit, Loğman yaraq. Zamana diz qatladaraq. Bax, Çinində zaman gəlir. Bax, deyilən, dərman gəlir. Vəzirliyə buyuruldu Loğman həmən gün. Ayırdılar onun üçün ali bir məkan. Səltənətin göylərinə bəxş etdi hüsn, uzaqlardan qərib gələn bu ulduz oğlan. Xidmətində nə istəsən, nə desən vardı. Digəl, şərt də qoydular sərt, hökmün mabədi. Dedilər ki, bu xaralı deyilsən artıq, unutmalı o naşükür yurdu əbədi. Lakin sadiq dünyasına sığmadı bu şərt. Gözündə idi əfşanənin ayı, ulduzu, səltənətlər baş əyirdi Loğmana, fəqət əcəl ilə dava idi eşqi, arzusu. Gərək bu tip dünyasında qaldıran bayraq, elmləri calaq edən bir bağban təki, axı vücud bir tamlıqdır, saralsa yarpaq, onu yolub sonra kökə su verməzlər ki. Bəli, bədən bir aləmdir, səbəbsiz dərd var. Yayılar o əsəb adlı əsas mənbədən. Məhəbbət də xəstəlikdir, çox tərs, inatkar. O ürəyi əsir etməz qəfil heç nədən. Yaşadaram ürəyimdə gizli bir niyyət. Heyf onu tədbiq etmək çətin, çox çətin. Biləydim bir daxilində necədir xilqət, yarıb görsəm, gülməzdim üzü şəfqətin. Dinsizəm mi? Məni də sən yarattın, ey haq. Sənətimə seçdim axı, həyatı bayraq. Əcəl, onu məğlub etmək ömrün davası, bu davadan qalib çıxar, Tanrı sənətim. Bir gün girib söylədi ki, eşi ağası, Buxaradan mehman gəlib, ulu həzrətim. Nə Buxara, nə əfşanə, qəlbim olar şanə şanə, mehman xoş gəlib, xoş gəlib, qurban olum o mehmana. Loğman qəlbi gizli-gizli titrədi, əsdi. Canını da verərdi o sanki bu sözə. Çıxdı görsün, gələn qonaq kimdi, tələsdi. Dayanmış dastana da baş əyib Mirzə. Loğman bir an susub qaldı salam-kəlamsız. Qarşısında cırcındırlı, yazıq bir adam. Öpüb onun ətəyindən Mirzə çöxdü diz, yalvardı ki, Bağışlayın məni, ey ağam. Uzaqlarda itib batmış həsrətli diyar, ona Mirzə simasında göründü bu an. Rəhmə gəlib lütfi kərəm etdik diyar, qonağını içəriyə apardı Loğman, öz başına gələnləri söylədi Mirzə. Bəli, yurtdan qaçaq saldı məni Məlikə, mehtərimlə dilənçi tək, el gəzə-gəzə, yaşamışıq səfil sayaq, can çəkə-çəkə. Sığınacaq ümidi ilə gəlmişik bura, üz tutmuşuq yurtdaş vəzir sənə, Loğmana. Nə iş versən razıyam mən, görüb oturar. Bu çömrümü namus ilə vuraram sona. Yaxşı, götür ürəyincə simuzər, gümüş, səni mənə pərverdigar yetirib özüm. Eşit bu sözü, tapşırıram sənə Mirzə, çox ağır bir iş. Nədir o elə? Qoy deyim belə, qəbristana gedəcəksən, bil ki bu axşam satın alacaqsan, ölübsə təzə.
Ya hazretim, möhkem ol Mirza. Olarsan tamam. Əcələ mən bax belə yolla qalb gəlmək istəyirəm. Təcrübə gərək. Qəbir qazan razı düşər qızılla, pulla. Əgər mənlə qalacaqsan, bu qalsın sir tək. İnsan içi açılmalı, öyrənilməli. Onsuz loğman sayılan kəs adi bir dəli. Sən qırırsan yolumuzu, sındırırsan qolumuzu, aparırsan soruşmadan atamızı, anamızı, qızımızı, oğlumuzu, əcəl, bəri dur, bəri. Ömrümüzə çidar, əngəl, boynumuzda qızmar çəngəl, belə gendə dolam. Gəl, əcəl, bəri dur, bəri. Bilməm, üçsən ya astarsan, nə olar özünü göstərsən, axı bizdən nə istərsən, dəcəl, bəri dur, bəri, əcəl, həyatın sipəri. Hemen gecə arzusuna yetişdi Loğman. Meyit üzrə ilk inqilab oldu cahanda. Yarıb insan bədənini, baxdı qorxmadan. Gün doğmamış, dəfn elətdi məzarıstanda. Bütün günü ikisi də kefsizdi necə. Dərman içib, ovurdular sinələrini. Amma Loğman bilmədi ki, Mirzə o gecə boğazlayıb gətirmişdi öz mehtərini. Niyə gəldin, niyə getdin, saxlaya bilmədim səni. Buz eşqimi köz eyləyib, dağlaya bilmədim səni. Görənmədim bir yol güldün, bəşər elə dərdi böldün. Getdin Allah, harda öldün? Ağlaya bilmədim səni. Bu minvanla səltənətdə tutdu o qərar, ad qazandı Loğmanın bir yurtdaşı kimi. Ona hörmət bəsləyirdi saraydakılar. Gör bir necə, Mirzə deyir filan fikrini, yavaş-yavaş o olurdu Loğmana sirdaş, onunla bir can atırdı ad sana sarı. Bircə şeydən narazı idi qəlbində təlaş, niyə ondan yan ötübdü şöhrət qatarı. Dərdə bax ki, əfşanəli, dinsiz bir bəndə, öz ağlı ilə mat qoyubdu bütün cəhanı. Gecələri yatanmırdı Mirzə ələmdə, qarğıyırdı nəhs taleyi, çıxırdı canı. O xeyirsə, mən də şərəm. Pislik qazanında bişərəm. Axı mən də bir bəşərəm. Zülüm, hardasan, gəl, gəl. Bu yaxşılıq tapar məni, itdi nədi qapar məni, gəl bir yolu qapar məni ölüm. Hardasan, gəl, gəl. Başı qoymaram balınca, belə son nəfəs qalınca, mən gedərəm la dalınca, bilim hardasan, gəl, gəl. Thank you.
gelsin Mirzanim. İşidirim ağam seni. Niye seni çağırttırdım bilir huzuruma. Eşit Mirza, dinle beni, keyfin durulsun. Ahır ahır zahmetimi getirdim sana. Nokta koydum kitabıma, şükürler olsun. Ben insanın dahiline salmışam nezer. Gördüm idrak hatırına bu işi ancak. Ben ölümün elacını tapmışam Mirza. Ben eceli dəhv edeceğim mütlak. İnşallah. Bir bura bak. Taxçadaki şişe 40 dene. Sen ki gördün can çekenin değişti halı. Eşit Mirza, can çıxan tek merhum ləbinə evvel bunu, sonra bunu damızdırmalı. 40 olan tek duracaqdır merhum ayağa. Dil açacaq, diriləcək, tamam, büsbütün. Dinsizliği özgələrə görmedim reva. Öyrətmedim yaradana şəkk etməmək üçün. Aman Allah, burada nə sir var? Loğmandır bu yoxsa sehrikar? Sən bu sirri bölüşməklə gedib heç kəslə. Ürəyimi açdım yurttaş olduğun üçün. Bu dərmanı bəlkə mənə içirtdin Mirzə. İnşallah ki, hələ sonu görünmür ömrün. Bir ildənik, bir yurtdanıq, gümanım sənsən. Sadiq dostlara əhsən. Bir gün çatdı Həmədana müthiş bir xəbər. Saray əhli vahimə ilə qalxdı ayağa. Göydən qırğın gətirib bir sirli kəbutər, bir Bağrıdağ adlı uzaq kəndə qışlağa. Hara gedib qonsa bu quş, orada büsbütün nə canlı var, yerindəcə ölüb qalarmış. Quş bir evi, ailəni məhv edib bugün, sabah başqa ev üstündə pey, cəhənnəm də tay ola bilməz. Adamları bastırmağa yox idi bir kəs. Yurd əhlini amansız dərd biçirdi tamam. Həmən günü gedib çatdı o kəndə Loğman. Gördüm, duydum təhlükəni qəlbimdə dəhşət. Taun idi addımlayan bu qara ocaq. Əgər onu məhv etməsə burada vilayət, Həmədanda bir nəfər də sağ qalmayacaq. Əmr elədim mən hamıya, nə ki adam var atıb çıxsın ev eşiyi, həm də lütüryan, almasınlar əllərinə nə pul, nə paltar, uzaq yerdə, yer altında etsinlər məkan. Tez od vurun, tez yandırın bədbəxt qışlağı, canlı, cansız, hətta torpaq daşı da yansın, külünü də dəfn eləyin, taundur axı, ölən öldü, qalanlarsa ömür kazansın. Amma görən fəlakətə səbəb nə olmuş? Xəstəlik daim mikrobdan keçər. Uzaq eldə sahibindən yoluxan o quş sığınacaq ümidi ilə gətirib düşər. Varmı görən özgə aləm, özgə təbiyyət? Hüdudsuz mu yaranıbdı insan dünyada? Lakin bunda məntiq hanı? Nədədir məqsəd? Bərabər mi yaxşı ilə yaman dünyada? Niyə ölüm ömrümüzün şahən şahıdır? Kim ölümü üstələsə, yer Allahıdır. Qayıdırdı Həmədana Loğman çox halsız. Əfşanəsi gəldi birdən xatiratına. Dərtli-dərtli qamçı çəkdi yorğun atına. Anacanı astanada görüşdü yalqız. Harayasa yürürəm, tüstü çor başımdan. Toxta deyib çiyin üstə, tabut qoyurlar aman. Dan üzünün ölüsüyəm, qovrulur bədənimdə can. Anacanım, sən neylədin, sən neylədin, anacan.
vaxtsız xəzan görmədən qoy ömr eyləsin hər insan. Anacan, gərək hamı vaxtlı gedə dünyadan. Ömrün günün fənalığı əzəli bir qismətidir. Digər ana diriliyin özü də bir şeiriyyatdır. Bir qıraqda ah çəkirdim o günü qüssəlimdən. Yastığının baş ucundan atama pul verimsən deyibsən ki, anasızlıq yük olmasın boynuna. Sərf edin siz mənə yox, sinamızın toyuna. Yarımdadır, titriyirdim yanında cənnə gündə. Kitabımı gördüm birdən yastığının böyründə. Daşa döndüm mən o zaman, özünü ölü bilib, şair oğlum, loğman olum, dedim mənə. Sən astaca çevrilib, ana canım, mənə bir de nəfəs verdin o zaman. Sən şair ol, bir ölümsüz nəfəs verdin o zaman. Söz quşardım şərəfinə, dilim sevdalıdır ancaq. Bəlkə elə bu ağrıdan dahi oğlum doğulacaq. Bəlkə sözün zülümünə dözməz ruhum bədənim. Kəmalımı sevər bəlkə yurdum, ana vətənim. Qəlbdə nə ki cürətim var, canda nə ki həyəcan, nəyim varsa səndə qalıb, səninkidir anacan. Səninkidir bu həyatım, adım sanım, söz qalan, xatirinə bir bayatı çəkdi bu silah qalan. Birdən sanki sinəsində yandı min ocaq. O tavundan yarpaq oldu vücudu bu an. Atı çapdı, yetirməmiş saraya ancaq Mirzə deyə yəhərindən yıxıldı Loğman. Səltənətə görünməmiş çaxnaşma düşdü. Gətirdilər onu ehmal öz otağına. Şagirdləri növbə ilə gəldi, görüşdü, buz qoydular ehtiramla qızmar alnına, əmr elədi. Bir nəfər də gəlməsin yaxın, əlacım öz əlimdədir, məndədir dərman, bunu içib sağalacağam. Harladı Mirzə? Buradayam ağam. Eşit Mirzə, daha günüm gedir sönməyə, əcəl elə dayanmışam üzvə üz budur. Ümidvaram, gücüm çatar onu yenməyə. Buxaranı yad eyləyək, otur bir xor. Əgər ömür vəfa qılsa, istəsə zaman, Əfşanəyə gedəcəyim səməndər kimi. Orta çölüm qucağımda, yaz çağı aman, yazıb nəzmə çəkəcəyim loğban fikrimi. Ümidvaram, danacaqdır əcəl özünü. Dərmanları dediyim tək damızdır, Mirzə. Bunu deyib, xəstə Loğman yumdu gözünü, əbədiyyət dünyası ilə qaldı üz-üzə. Dünya birdən Mirzə üçün oldu tapmaca, düşüb nəsə bir möcüzə sorağına o, dərmanları deyilən tək bir-bir astaca, damcılatdı onu ruhun dodağına o. Ah ilahi, buz bədəni canlanma sardı, dodağına damcı damcı düşdükcə dərman, üz gözünə həyat gəldi, rəngi qızardı, birdən nəfəs almağa da başladı Loğman. Bu nağılı yuxuda da görənməzdi, ah heyrətindən itirmişdi Mirzə özünü. Son şüşəyə yetişəndə, ey qadir Allah, Loğman tamam dirilmiş tək açdı gözünü. Mirzə çaşdı, ağlı huşu çıxdı başından, geri durdu alov qarsam əfilan tək. Əlində idi damcı, həyat, 40-cı dərman, ancaq nəsə tərpənmədi o qansız ürək. Ha, ha, ha.
Mən də hökmün ağasıyam axır nəhayət. Dinlə görüm, kimliyimi bilərsən indi. Gözümdəki buz parıltı nifrətdir, nifrət. Düşməninəm, növbə çatdı, məqam mənimdir. Təbliğ etdin sən dünyada saf məhəbbəti. Bəxt ulduzum, məlikədən ayırdın məni, dinsiz bəndə. Meyit yarıb tapdın şöhrəti, mənəm səni ilobadan didərgin salan. Buxarada od vuran da kitabxaniyə, mənəm sənin damarından bax o axan qan. Mənəm səni bu izləyən kin duya duya. Buyur. İndi kim yıxılmış, söylə kim yıxmış. Buyur. Məni məğlub elə, əcəl mən özüm, mən iblisəm, adamların içindən çıxmış zənsə, loğman. Yoxdur səni bir görən gözüm, mən vermirəm bu dərmanı, mən, bax, bu astanaya çırpıram, bax, öz nifrətimi. Sonra xəlvət çıxıb getdi, bilmədi kimsə. Çıxıb getdi ölüm adlı yalquzaq kimi. Mən ki, loğman, nə yaşadım özüm üçün? Kitablara köçürüldü ömür. Sizin olsun toy düğün. Qoruyun bir-birinizi, ölməyin. Paxıllıqdır insanlığa bəd qurğu. Haqdan türkə qurulubdur bu qurğu. Sonda haqqa çıxacaqdır uğuru. Keçməlidir qan dənizi, ölməyin. Mən ki, loğman, yiyəsiyəm cəhanım, yiyəsiyəm hər saatim, hər anım, yaxşılığa qapı açıb dayanım. Sizsiniz ömrünüzü, ölməyin. Sözünü de bu bəşərə, haqqa yox. Gözünü tik qara yerə, taxta yox, qoy yazılsın olumluğa, taxta yox. Ölüm mənim, ən əzizim, ölməyin. Ölüm nədir sinələri dağladan, gedər gəlməz yolları kip bağladan, həyat nədir? Hamımızı ağladan, göydən yerə haqqımızı ölməyir. Səhər çağı otağına girdilər səssiz. Sanki heç nə olmamışdı, nə küy, nə təlaş. Xəstə yenə yataqda idi, dilsiz, ağızsız. Bircə dalğın gözlərində parıldardı yaş. Niyə gəldim? Niyə gedim? Heç bilmirəm. Bilmirəm. İnsan köçündən ağır köç bilmirəm. Bilmirəm. İnsan varlıq yoxsa hal mı? O cavab mı?
Yasvan Azadlığı mı? Geylugal mı? Keç Bilmirem Günahları yüya yüya Nedir sana hayır dua? Ecel mi? Hayat mı ayet? Sevç Bilmirem Girdiler sessiz, sanki hiç ne olmamıştı, ne küy, ne telaş. Loğman yazık yataktaydı, dilsiz, ağızsız. Birce dalgın gözlerinde parıldardı yaş. Bu sükutun kurtaran bir zamanı yoktur. Bir ömür ki hatta çıkıp vaxtdan qırağa, o hissedir. Söylemeye lisanı yoktur. O eşidir, durabilmir ancak ayağa.